Mən də çalışdığım qədər yox, gördüm siz dediyinizi mən də hiss eləmişəm, görmüşəm ki, artıq məsəl üçün belə deyək də, toy repertuarından kənar, yəni toy repertuarına artıq efirlərdə oxunmur. Artıq gözəl musiqilər, bəstəkar mahnıları, xalq mahnıları və digər ümumiyyətlə bugün bu əsər, yəni bu dövrdə yaşadığımız yaxşı bəstəkarların mahnılarına müraciət olunur. Yəni ki, bu bir növ həqiqətən də gözəldir. Çünki mən həmişə deyirdim, siz nə deyirdin? Sevim, məncə yerimiz gembol olub hamımızın. Əslində mən səndən başqa şey cavab gözləyirdim ki, onlara bir şans verilsin, onlar da efirə bəlkə... Orada gözəl ifaçılar var. Mən şəxsən deyirəm. O qadağa var, qeyri-rəsmi qadağa siyasi. Ora hamı mı o qadağa düşəcək adamlardır? Yox, daxil deyil. Ora hamı daxil deyil. Yəni mən bunu... Yox, səni demirəm. O siyahıda baxdı. Orada insan var ki, Aytaç Vidadi qızı. Aytaç Vidadi qızının mahnılarını Türkiyənin məşhur linetindən tutmuş bir... Aytacı necə salmaq olar o repertuara? Yəni onun etməməli. Yəni bu olmamalıydı da.